Kader yazıldı, kınam yakıldı, canlar verildi. Bu vatan borcu, sana elveda diyemedim ki. Sadece bu yakar içimi. Her şehidin ardından bir türkü söylenirmiş anne. Sen de benim ardımdan bir türkü söyle, ağlama anne. Gidiyorum ben. Kader yazıldı, kınam yakıldı, canlar verildi. Bu vatan borcu, sana elveda diyemedim ki. Sadece bu yakar içimi. Her şehidin ardından bir türkü söylenirmiş anne. Sen de benim ardımdan bir türkü söyle, ağlama anne. Gidiyorum ben. Her şehidin ardından bir türkü söylenirmiş anne. Sen de benim ardımdan bir türkü söyle, ağlama anne. Gidiyorum ben. Her şehidin ardından bir türkü söylenirmiş anne. Sen de benim ardımdan bir türkü söyle, ağlama anne. Gidiyorum ben. Her şehidin ardından bir türkü söylenirmiş anne. Sen de benim ardımdan bir türkü söyle, ağlama anne. Gidiyorum ben. Kader yazıldı, kınam yakıldı, canlar verildi.
bu tarix dərsini bütün cahan oxusun. Azərbaycan dinləsin, Azərbaycan oxusun. Azərbaycan oxusun dastanlara sığmayan bir ömür nəğməsini. Azərbaycan oxusun ömrün 93 illik hünər səlnaməsini. Azərbaycan dinləsin ulu haqqın səsini. Bu səs sənin səsindir, səslənir qulağımda Quran ayəsi təki. Bu səs sənin səsində oxunur dodağında zəfər nəğməsi təki. Bu səs sənin səsində titrədir salonlar mərmi zərbəsi təki. Yenə səni dinləyir, vətənin, elin sənin. Hələ çiynimizdədir, uğurlu əlin sənin. Fəda edən, qəlbinin hər vurğusu Azərbaycanla döyünən ümumi liderimiz Heydər Əliyev və aprel ayının əvvəlində ordumuzun göstərdiyi şücaət, qazandığımız qələbə bu yolda şəhid olan igidlərimizdir. Gəlin onların ruhunu bir dəqiqəlik sükutla yad edək. Allah rəhmət eləsin. Tövbələr arxasız qalmışdır. Bu illər ərzində nə qədər çətin olsa da, dövlətimiz öz sülh sevər məramını qorumuş, bağlanmış müqavilələrin şərtlərinə əməl etmişdir. Lakin biz nə qədər sülh məramlı olsaq da, doğma torpaqlarımızı azad etmək həvəsini boğaraq, insanların qanı tökülməsi deyə nə qədər güzəştə getsək də, düşmən yenə də düşməndir. Öz mənfi niyyətlərindən əl çəkməyən ermənilər bu illər ərzində yüzlərlə, minlərlə dəfə atəşkəsi pozmuş, dinc əhalini belə qətlə yetirmişdilər. Ancaq bu millətin də səbrinin bir həddi var. Artıq biz öz hisslərimizi cilovlaya bilmirik. Düşmən layiqli cəzasını almalı idi, aldı da. Vətən bizim qibləmiz, vətən eşqi şahımız, unutsak bu hikməti, duyulmaz günahımız. Qar oldu, ayaz oldu, gah qış, gah da yaz oldu, qılınc oldu, saz oldu, ən kəskin silahımız. Geçsin duman çənimiz, sümbüllənsin dənimiz, itməsin dünənimiz, batmasın sabahımız. Göydən sönməz işıq, göydən yar yaraşır. Göylərə bağlanmışıq, yerdə qalmaz ahımız. Bir arzunun şamıyıq, bir sevginin zamıyıq, biz Allah adamıyıq, eşidən Allahımız.
əhəmiyyətli yüksəkliyi geri qaytaran əskər və hərbçilərimiz onların yüzlərlə hərbçisini, çoxlu sadə silah və sursatını məhv etmişdir. Düzdür, bu qanun döyüşlərdə biz də itki verdik. Bu günlərdə onlarla şəhidini bağına bastı vətən torpağı. Onlardan altısı da Sumqayıtımızın qəhrəmanlarıdır. Rauf Orucovun, Şulan Bayramovun, Əbdülməcid Axundovun, Rəşid Bəxşəliyevin, Seymur Baxışovun, Murad Məmmədovun qəhrəmanlıqları hələ uzun illər yaddaşlardan silinməyəcək. Şəhərimizin fəxri, övladlarımızın and yeri, gənclərimizə isə örnək olacaqdır. Biz onların ruhu qarşısına baş əyib, xalqımıza və valideynlərinə baş sağlığı diləyirik. Qalx ayağa ey millət, biz hamımız əsgərik, sona yetsin bu zillət. Biz hamımız əsgərik, qarşındakı yağıdır, yurdumuzu dağıdır. Qalx, ölüm ayağıdır, biz hamımız əsgərik. Dillə fəryad edəni, pətək-pətək bədəni. Qalx, torpaqdan qaldıraq, şəhid olmuş vətəni.
Biz hamımız əskərik. Biz hamımız əskərik.